Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən bugün əsas çıxışıma başlamamışdan əvvəl iki misal çəkəcəyim. Çəkəcəyim misallardan biri Məhəmməd Hadidən olacaq, ikincisi Sokratdan. Biri bizim şairimizdən, Məhəmməd Hadidən, ikincisi antik devrin Yunan filosofu Sokratdan. Məhəmməd Hadidən bir misra deyəcəm. Məhəmməd Hadi deyir ki, biz həqiqətə gülürük, həqiqət bizə ağlayır. Buna diqqətlə fikir verin bu sözə. Biz həqiqətə gülürük, həqiqət bizə ağlayır. Sokrat isə deyir ki, insanın bədən üzvlərindən iki əza, yəni iki bədən üzvü bir-birindən nifrət edir. Biri gözdür, digəri qulaqdır. Göz qulağa, qulaq gözə nifrət edir. Çünki qulaq eşitdiyini deyir, daha doğrusu qulaq eşidir və dərhal dilə ötürür. Dil də bunu deyir. Göz isə görür, dərhal beyni ötürür, beyin saniyədə, saniyənin bir yüzdə biri müddətində bunu təhlil eləyir və dilə ötürür. Və dil bunu deyir. Təsəvvür eləyin, qulağın eşitdiyinin nə faktı var, nə subutu, ancaq eşitdiyini deyir. Göz isə faktı. Göz deyir, dərhal beyni ötürür. Qulaq isə beyni ötürmür, dərhal dilə ötürür. Ona görə də qulağın eşitdiyini, dilin dediyini deyirlər ağzına gələni danışmaq. Gözün gördüyünü, gözün beyni ötürüb, beyin tərəfindən siqnal vasitəsilə dilə ötürülməsinə deyirlər ağlına gələni danışmaq. Ona görə fikir verdin, ağzına gələni danışmaqla ağla gələni danışmağın fərqi var. Göz faktdır, subutdur, hər şeyi göz deyir. Dil isə xəcalətlidir. Və bu da Sokratın sözüdür, Sokrat deyib bunu da. Ona görə ki, nə deyirlərsə o da onu deyir və xəcalətindən ağız boşluğundan kənara çıxmır. Ağız boşluğunda qalır, gözə dəymir. Mən bu misalları nəyə görə çəkdim? İndi bunu əsaslandıracağım ki, hər şeyin bir əsası var. İndi başlayıram əsas çıxışıma. İyun ayının 20-sində Ermənistan seçim etdi. Yəni, seçki eləmədi, seçim etdi. Seçimlə seçkinin də fərqi var. Bunu da bir-birindən ayırın. Yəni, öz yolunu müəyyənləşdirdi. Paşinyan bildi ki, əgər Rusdan qurtarmasa, bu dünyanın ən son gününə qədər gəh Azərbaycanlıları qızışdırıb üstümüzə salasıdır, ya ermənilər qızışdırıb salasıdır Azərbaycanlıların üstünə. Paşinyan bunu başa düşdü. Paşinyan Ermənistanın gələcəyi maraqlandırır. Daha doğrusu Paşinyan öz yolunu müəyyənləşdirmişdi 18-ci ildə. 2018-ci ildə. Yenə misal gətirəm Sokratdan. Sokratda bir söz var. Deyir ki, hər şey tədricən başlayır. Birdən-birə başlamır. Tədricən özü isə birdən başlayır. Paşinyan öz yolunu müəyyənləşdirmişdi. 2018-ci ildə ki, tədricən Rusdan uzaqlaşmaq lazımdır. Ona görə ki, bax, fikir verin, ona görə ki, Rus 1724-cü il noyabr ayının 10-undan erməninin evini yıxır. Mən bir dəfə demişdim ki, 1724-cü ildən noyabr ayının 10-undan 1-ci Pyotrun əmri ilə ermənin toparlanıb, mənim sözlərimi bir-iki nəfər savadsız qəribçiliyə saldılar. Mən də bunlara məsləhət görürdüm, oxusunlar, tarix oxusunlar. Bir Vişnevski, bir də ki, Polka, bir Yahudi olub. Məkkizdən yoxdur, Polka belə gedir. Bu, erməni haqqında yazdığı tarix kitablarındandır. Sonra deyəsən, bunlar yığışdırdılar. Ermənilərə belə bir uydurma tarix yaradıblar ki, güya ki, ermənilər dənizdən dənizə doğru bir ərazidə yaşayıblar. Və Rus da bunlara söz verib ki, mən belə bir ərazini sənin üçün yaradasıyam. Bunu erməniləri, daha doğrusu erməni adında millət yoxdur demişəm dəfələrlə bir daha təkrarlayıram. Erməni adında millət yoxdur, erməni adında peşə var, erməni sənətdir, partiyadır, peşədir bu. Bu yarım vəhşi bir tayfadır. Bunu oradan, buradan, Gilandan, Mazandarandan, Dərbənddən, bütün Xəzərboy sahillərdən yığıb göndərdilər, saldılar Cənubi Qafqaza. Bunlar ki, saldılar deməli, yerləşdirdilər. İrəvanda, İrəvan bizimkidir, Zəngəzurda, Qarabağda, Naxçıvanda, bunları bu ərazilərdə yerləşdirdilər. Hətta ən çox da köç başlamışdı Türkmənçay müqaviləsindən sonra 40 min ermənini yerləşdirdilər bizim ərazidə. Ədirnə sülh müqaviləsindən sonra isə 90 min ermənini yerləşdirdilər. Təsəvvür edin ki, bunları bizim əraziyə ruslar yerləşdirir və özündən bir nağıl uydurub və erməni də bu nağılın qurbanı olub. Hər 50 ildən, hər 60 ildən bir bu nağılın, Rusun uydurduğu nağılın qurbanı olub. Və heç cürə bu nağıldan çıxa bilmir. Və nəhayət Paşinyan başa düşdü ki, bu nağılıymış. Paşinyanı bugünkü Ermənistanın gələcəyi maraqlandırır. Biz də öz seçimimizi eləmişik. Biz 28 il bundan qabaq öz seçimimizi elədik ki, bizə hamıdan irəli, hər şeydən irəli, torpaqdan da irəli Rusdur bizim üçün. Tutduq Rusun ətəyindən. Bugün nə qədər Rusun ətəyindən tutub gedirik. Və mən bir şey deyim sizə, buna fikir verin. Romanov dövründən
300 il Romanov dövrü getdi. Romanov dövründən Sovetə qədər, Sovetin devri 70 il getdi və heç bir zaman Azərbaycan nə Romanov, nə Sovet dövründə bugünkü kimi Rusun ayağının altında olmamışdı. Bax, bugün biz elə Rusun ayağının altındayıq. Heç o Rusdan qutara bilmirik. Çünki Rusiyada bizim milyardlarımız var. Onu itirməkdən qorxuruq. Onu onsuz da itirəsiniz siz. Sizə qismət olmayacaq o milyardlar, trilyardlar. Biz də öz seçimimizi eləmişik. Rusun ətəyindən tutmuşuq. Çünki bizi Azərbaycanın gələcəyi maraqlandırmır. Bu saat deyim sizə. Biz yox deyəndə ki, daha iqtidarda oturanlara. Qayıdıram yenə Yerevan Ermənistan məsələsinə. Paşinyandan əvvəl Kaçaryan idi orada. Daha doğrusu Sarkisyan idi, üzr istəyirəm. Kaçaryan və Sarkisyan. Eyni adam kimi baxıram bunlara. Kaçaryan hardan gəldi hakimiyyətə? Səngərdən gəldi. O nə atası gətirmədi Səngərdən hakimiyyətə. Nə dayısı, nə də ki qohum qardaşları. Özü döyüşdü, gəldi hakimiyyətə. Hətta bunun ayağında qəlpə yarası da var. Qan da töküb. Cinayətkardır, qatı alçaqdır, əclafdır. Özü gəldi hakimiyyətə. Bu demokratik bir ölkədir. Vaxtı bitdi, çəkildi kənara, Sarkisyan gəldi. Sarkisyan ondan da alçaqdır. O da Səngərdən gəlmişdi. Səngər, onlar bilirlər Səngər nə olan şeydir, silah nə olan şeydir. Döyüşüb gəliblər. O da gəldi. Onu da heç kim gətirməmişdi. Özü gəlmişdi. Döyüşə-döyüşə gəlmişdi. O da gördü, gəldi, işlədi bir müddət. Sonra, amma bəs Paşinyan hardan gəldi? Paşinyanı xalq seçdi. Sözün əsl mənasında. Xalq bunu seçdi. Çünki onlarda Məzar Pənahov yoxdur. Özü seçildi. Deməli, bu Paşinyanı Qarabağ maraqlandırmır. Maraqlandırır. İstəmir ki, ərazi kişi olsun, maraqlandır. Amma Kaçaryan kimi, Sarkisyan kimi bunu maraqlandırmır. Bunu maraqlandırır Ermənistan. Amma Kaçaryanla Sarkisyanla, ki, bunların bütün uşaqlığı, cavanlığı keçib Qarabağda, bunları Qarabağ maraqlandırır. Onlar Qarabağ istəyirlər. Amma bilmirlər ki, əgər Qarabağı almaqdan ötürü Rusla yaxın olmalıdırlar və Rus bunları əgər yenidən boyunduruğa salsa, bunların Ermənistanın gələcəyi yoxdur. Ermənistanın gələcəyini itirə bilər. Hər 50 ildən bir Azərbaycanla Ermənistanı qızışdırasıdır Rusiya, bir-birinin üstünə salıb məhv eləyəsidir. Və bu dünyanın son gününə qədər gedir. Gedə bilər. Ona görə Ermənistan başa düşdü ki, Rusdan qutarmaq lazımdır. Rusdan qutarmasa bu məhvdir. Artıq məhvdir. Ona görə də ki, bu ayrıldı. Biz isə bundan ayrılmırıq. Rusdan ayrılmaq fikrimiz yoxdur bizim. Bilirsiniz, bizim deputatlar, bizim vəzifə sahibləri çıxırlar sosial şəbəkələrə və sosial şəbəkələrə deyirlər ki, bizim işğal altında heç bir torpağımız yoxdur, Rus da sülh məramlıdır. Bilirsiniz nəyə görə? Ona görə bu deputatların və bu kimlərin danışanların bizim torpaqlarımızın hamısını əldə eləmişik. Biz ərazi bütövlüyümüzü təmin eləmişik deyəndən heç biri nə səngər görməyiblər, nə silah görməyiblər, nə silah tutmayıblar. Ona görə bunları maraqlandırma Qarabağ. Ona görə bunlar demirlər ki, Dağlıq Qarabağ bizimkidir. Ona görə demirlər ki, Xankəndi bizimkidir. Ona görə demirlər ki, Ağdərə bizimkidir. Ona görə demirlər ki, Xocalı bizimkidir. Bunu deyə bilmirlər. Çünki bunları maraqlandırmır. Bunlar üçün mandat və cib, pul vətəndən, torpaqdan artıqdır. Onlar bunu istəyirlər. Bunlar çıxış edirlər və bunların savadsızlığı son dərəcə dəhşətdir savadsızlıqları. Bunlar hər bir vəzifə deyirlər ki, xalqı çaşdırmağa çalışırlar ki, bizim işğal altında heç bir torpağımız yoxdur. Mən isə deyirəm ki, var. Bunu mənə heç kim sübut edə bilməz ki, yoxdur. 86 min kvadrat kilometr mənim ərazim olmalıdır. Özümə qayıtmalıdır. 86 min kvadrat kilometr. Bizdə bunu bəzi demək olar ki, müxalifət üzvləri bunu deyirlər. Hamısını deyə bilmərəm bəziləri. Bilirsiniz, bizdə hər şey təyinatının olduğu kimi. Bizim müxalifət də təyin olunur. Müxalifət də təyin olmuş müxalifətdir. Bunlar da bəziləri, kiçik rütbəli. Kiçik rütbəli deyəndə ki, sifarişlə lazım olmayan nazirləri tənqid edirlər. Deputatlar da bəzən çıxırlar, tənqid edirlər sosial şəbəkələrdə. Mən bunları görəndə yadıma bir İran hadisələri düşdü. Siz mənə deyə bilərsiniz ki, mən nəyə görə həmişə bu hadisələrin İranla müqayisə edirəm. Bilirsiniz, mən sənətimə görə şərqşünasam, konkret desək İranşünasam. Və İranda nə baş verirsə, o necə deyilər, pəhləvin devrindən ta rəisin devrinə qədər necə addım atılırsa, hamısını bilməliyəm mən. Bu mənim necə deyilər, peşəmdir. Və yadıma düşdü mənim İranda o zaman mən işlədiyim vaxt, mən pəhləvin vaxtı getdim, Humeynin vaxtı gəldim. Deməli, hamısının bütün mərhələləri gördüm orada. Bir mənəm, bir mən qalmışam İran İslam İnqilabının iştirakçılarından Azərbaycanda.
Və bütün hadisələr də tam təfərrüatı ilə mən görmüşəm, mən bilirəm. Bilirsiniz, bu hindi deputatlar çıxırlar, bir-bir deyirlər ki, o zaman sosial şəbəkə yox idi, kompüter yox idi. Var idi televizor, televizyonda 7-8 kanalı var idi. Bu 7-8 kanalını da birinə ayırmışlar, deyəsən, ictimai kanalı idi. Bu vəzifələr də çıxır, daha doğrusu təyin olunmuş müxalifətdə, onların müxalifətləri var, təyin olmuş müxalifət. Bu təyin olmuş müxalifətdə çıxırdı gecə-gündüz nazirləri, baş naziri, bəzilərini tənqid edirdilər. Amma bilmirdilər ki, bu məlumatı bunlara savak verir. Bunlara, necə deyirlər, maliyyəni saray verir. Savak da bunların KGB-si olub, Sazman Əmniyyət və İttilat Kökvər. Və bunlar nə deyirlər? Danışırdılar, deyirlər ki, nazirlər, ondan sonra vəzifəli şəxslər bizi həlak eləyir, bizə imkan vermirlər, yaşaya bilmirik, xalqı əzirlər, açıq aydın bunu deyirlər. Amma şahın bundan xəbəri yoxdur. Şah yaxşıdır, ətrafındakılar pisdir. Məsələn, deyirlər ki, Əmir Abbas Hoveyda var idi, baş nazir. Xalqa zülüm verir, xalqa işgəncə verir, xalq doluna bilmir. Şaha kim lazım idi, kimi aradan çıxartmaq lazım idisə şaha, əvvəldən göstəriş verirdi Savaka. Savak da deyirdi ki, bunların əliylə durum tənqid edin, mən çıxardım. Bunlar tənqid edirlər. Xalq Əmir Abbas Hoveydanı işdən çıxartdı. Əmir Abbas Hoveyda çıxdı, necə bugün Ramiz Mehdiyev. Cəmaat biraz deyəndən sonra bunu çıxartdılar. Çıxartmadılar, status cəhəti biraz böyütdülər. Akademiyanın prezidenti, bir haşiyə çıxım, akademiyanın prezidenti də seçilmə yolu ilə olmalı idi, amma təyinat yolundan oldu. Bizdə hər şey, hətta müxalifət belə təyinatlandı. Əmir Abbas Hoveyda getdi. Yerinə gəldi Cəmşid Amuzqar. Siz tanımırsınız, mən təfərrüatla deyirəm sizə. Ondan sonra xalq durdu ayağa çıxıb gecə gündüz deyirdi ki, Nemətullah Nəsiri, onların Səvakin sədri, bizə zülüm verir, dolunu bilmirik, yaşaya bilmirik, bizə işgəncə verir. O milliyyətçi Azərbaycanlı idi, Nemətullah Nəsiri. Şah bunu da çıxartdı. Amma bunu tutturmadı, həbs eləmədi. Bunu göndərdi Pakistana səfir. Çünki şaha ziddinə ola biləcək kompromatlar var idi Nemətullah Nəsiri'də. O da getdi, biraz qaldı, çıxıb gəldi. Dedi, mən istəmirəm orada qalım. Yenə xalq çıxırdı həmən təyin olmuş müxalifət televizora ki, su gəlmir, işıq yoxdur, yollar bərbat haldadır. Şəhərin meri Nikpey var idi. O hara baxır, biz bərbat haldıyıq. Şah bunu da çıxartdı işdən. Sonra gördü ki, o bunların qarşısı alınmır. Əsas müxalifət var idi bir nəfər, Vəsuqi. O çıxdı ekrana, qayıtdı, dedi ki, bu necə olur? Biz bilirik ki, vəziyyət pisdir, amma şahın xəbəri yoxdur. Hamı deyir ki, filan kəs pisdir, filan kəs xalqa zülm eləyir, amma şahın xəbəri yoxdur. Mən bilirəm, şahın niyə xəbəri yoxdur? Elə şey yoxdur. Şah hər şeyi bilir. Padişah hər şeyi bilir. Necə bugün bizdə deyirlər ki, filan kəs pisdir, filan kəs pisdir, filan kəs pisdir. Məmurları, nazirləri tənqid edirik, amma deyirik ki, prezidentin bundan xəbəri yoxdur. Elə şey ola bilməz. Prezidentin əşindən xəbəri var. Əgər mənim xəbərim varsa, əlinin, vəlinin, pirvəlinin xəbəri varsa, onun da xəbəri var. Və şah nəhayət dözmədi, yanvarın 17-si qaçdı. Şah 17-si qaçandan sonra, 1979-cu ilin yanvara 17-si qaçandan sonra o adamlar ki var idi, deyirdilər ki, bilirsiniz, bu çıxış edirlər. Güya ki, necə deyirlər, tənqid edirlər. Bu tənqidin də arxasında şahı tərifləyirdilər. Filan kəsə pis deyirlər, filan kəsə pisdir, adlarını bayaq saydım, təkrar edəmək istəyirəm. Bir daha filan kəs pisdir, filan nazir pisdir, filan nazir pisdir, filan nazir pisdir, amma şah yaxşı, şahın bundan xəbəri yoxdur. Şah bilisi çoxdan bunu əncam qılardı. Və istər-istəməz bir vasitə şahı necə də tərifləyirdi. Bunlara o zaman deyirdilər İranda, İslamski marksistdir, İslam marksistləri. Yəni bir növ güya həm Homeynin dəstəkləyirlər, həm də şaha dəstəkləyirlər. Ara yerdə məmurları vururdular ki, filan nazir pisdir, filan nazir pisdir. Və bunlara o zaman belə ad qoymuşlar, İslam marksistləri. Şah qaçandan sonra bu necə ki təyin olmuş müxalifət sözlərini inkar eləməkdən ötürü növbəyə durmuşdular. Bir-birlərini ifşa edirdilər. Sən filan vaxt filan söz dedin, sən filan vaxt filan söz dedin, sən filan vaxt filan söz dedin, bir-birlərini ifşa edirdilər. Ki Homeyni gələndən sonra bunlara yaxşı olsun. Axı bunlar şahı pisləyirdilər, əslində pisləmirdilər. Homeyni fevral ayının biri gəldi, 8-ci oldu İslam, İran İslam Respublikası, 12-sində göstəriş verdi. Bütün bunları asın. Təsəvvür edirsiniz, bu İslam marksistlərini, bu təyin olunmuşları. Hamısının fevral ayının 12-sində astırdı, nəinki özlərini, bütün ailə üzvlərini. Bütün yeddi arxa dönənləri nə qədər astırdı. Şəhərdə iyidən, meydindən mümkün deyil deyəsəm. Hamısını astırdı. Bilirsiniz, mən bunu demək nə demək istəyirəm? Bu durub deyənlər ki, var bir sifətlər olsun. Yaxşı, belə götürək ki, hamı hər şeyi bilir, amma
prezidentin xəbəri yoxdur. Bu rus məktəblərinin sayı artır, prezidentin xəbəri yoxdur. Cəmaat da oluna bilmir, prezidentin xəbəri yoxdur. Hər şey olur, prezidentin xəbəri yoxdur. Ətrafdakılar pislilər. Ziya Məmmədov pisdi. Ondan sonra necə Mədəniyyət naziri pis idi, o Əbülfəz Qarayev. Hamısı pisdi. Və biz bunu bilirik, şah bunu bilmir, prezident bunu bilmirdi. Birdən xəbər tutdu. Yaxşı, belə deyək. Axı prezident deyir ki, hər şeyi, nəyi, nə zaman, necə olacağını mən yaxşı bilirəm. Əgər bu adam yaxşı bilirsə hər şeyi, deməli heç nə xəbəri var. Bir anlıq fərz edirlər ki, xəbəri yoxdur. Axı Lavrov gəldi, dedi ki, rus məktəblərinin sayı artır. Bu dedi də axı, əgər bilmirdisə, yəqin eşitdi də. Bilirsiniz, əsas məsələ dildir. Millətin, əgər bir ölkənin, necə deyirlər, varlığını bildirən bunun dilidir, ərazisidir. Rus məktəblərinin sayı da artır gündən günə. Mən əlaqələndirirəm. Bəyək demişdim Sokratdan və Hadidən misal çəkdim ki, həqiqət budur, biz isə vecimizi almırıq, gülürük həqiqətə. Qulaq bir şey eşidir, dil bir şey, göz bir şey deyir. Bir məsələ deyim sizə. Erdoğan gəldi Azərbaycana. Bu çox böyük bir hadisə idi. Çox böyük hadisə idi. Təsəvvür edin, Brüsseldən gəldi, o boyda dolğun görüşlər keçirəndən sonra gəldi Azərbaycana, Bakıya, Bakıdan Füzuliyə, Füzulidən Şuşuya. Və burada qərarlaşdırıldı ki, Şuşa bəyannaməsi oldu. Şuşa bəyannaməsində deyildi ki, burada kazarma tikiləsidir, hərbi baza olasıdır. Ondan sonra əqin kazarma olacaqsa, böyründə bunun qospital da olmalıdır. İndi mən sual vermək istəyirəm. Bu tikilən qospitallar, kazarmalar, bunlar bizim arxitekturamıza uyğun gələcək, yoxsa yox? Axı, baxsalı məktəb vermək istədi. Bizə dedik ki, bu uyğun gəlmir bizim arxitekturamıza. İndi bunun tikiləcək baza və yaxud da tikiləcək, necə deyilə, qospital, tikiləcək baza, nə bilim, kazarma, bizim arxitekturamıza uyğun gələcək, yoxsa yox? Bu sualın biri. Bu suala xahiş edirəm, cavab verərdilər. İkinci bir sual. Xan kəndində Rusiyanın tikdiyi baza, qospital, kazarma, bu bizim arxitekturaya uyğun gəlir, yoxsa yox? Bu niyə nəzərə almadılar? Bizdən soruşmadan tikdilər. Axı, arxitektur arxitekturadır. Üçüncü sual çıxır istəyirsin meydana. Nəyə görə bizim bütün deputatlarımız və iqtidarda oturanlarımızın biri demir ki, Xan kəndi, Xocalı, Xocəvənd, bunu alacağıq biz. Bunu demirlər. Bir söz deyirlər ki, bizim ərazi bütövlüyümüz təmin olundu. Bir bu sözü deyirlər. Bu, heç cürə necə deyirlər, mənə aydın, nəinki mənə, millətə aydın deyil. Hamı da bilir, vəziyyətlə barışır. Həqiqətə gülürük biz. Həqiqət isə bizi ağlayır ki, 86 min kvadrat kilometrimiz bərpa olunmayıb. Bunları mən bilmək istəyirdim. Bu, mənim üçün çox vacibdir. Cənab Rəcəb Tayyip Erdoğanla prezident, bizim prezident İlham Əliyev imza attılar. Şuşa bəyannaməsinə. Lap yaxşı. Sonra bu barədə Lavrova sual verdi jurnalistlər ki, İki ölkənin prezidenti belə bir bəyannaməyə qol çəkiblər. Necə baxırsınız buna siz? O bir gülümsədi və bir söz dedi ki, boş şeydir, şayədir. Bu bilirsiniz, sıradan bir adama deyə bilər, boş şeydir, şayədir. Xarici İşlər Naziri iki prezident haqqında bu sözü deyir ki, bu şayədir, boş şeydir. Və nəyə görə bizim Xarici İşlər Naziri və Türkiyənin Xarici İşlər Naziri və yaxud da nəyə görə bizim prezidentin və Türkiyənin prezidenti demədi ki, sən nazirsən, otur nazir yerində. Və nəyə görə Putin buna bir söz demədi? Bilirsiniz, mənim prezidentimin qol çəkdiyi layihə deyirlər ki, boş şeydir, şayədir. Və hətta bir məsələdə mən eşitdim, dedilər ki, güya ki, Putinə razılaşdırılmalıdır. Mən hər şeyi Putinə razılaşdırmalıyam. Deməli, belə çıxır ki, bayaq dediyim kimi, Romanovların devrindən bugünə qədər Azərbaycan heç bir zaman bugünkü kimi Rusun ayağının altında olmamışdı və Rusiya Azərbaycanın bir əyaləti kimi yox, bir qəsəbəsi kimi baxır. Bir əyalət kimi baxmır, bir kənd kimi baxmır, bir qəsəbə kimi baxır. Mən nə istəyim, o da olacaq. Bilirsiniz, bu barədə çox deyilib. Hər dəfə də Rəcəb Tayyip Erdoğan gəlir, bilirsiniz, biz bunu çoxdan gözləyirdi. Və bir şey qəribə gəldi mənə, maraqlı gələn bir şeydən də mən şübhəyə düşdüm, nəyə görə, bu saat onu deyim. Bilirsiniz, mən hər şey eşitdiyimi və gördüyümü inandım, eşitdiyimi inanmıram. Nəyə görə fevral ayı gəlmədi Erdoğan, nəyə görə martda gəlmədi, apreldə gəlmədi, mayda gəlmədi, məhz Ermənistanda seçkilərə 4-5 gün qalmış gəldi. Mən indi öz, necə deyirlər, şübhələrimi deyim. Bəlkə də şübhələnirəm, Allah eləsin, mən yanılım. Yəni, bu Rusiya ilə qərarlaşdırılmışdı ki, bir növ Ermənistana qorxu gəlmək. Bax, gəlir ha, Osmanlı gəlir. Azərbaycanla birləşir, genosid eləyə bilərlər səni. Və buna
Amma Ermənistan buna əhəmiyyət vermədi. Dedi ki, mən üzümü tuturam qərbə tərəf, mən nə Azərbaycanla da istəyirəm, dostluq əlaqələr yaradım, Türkiyə ilə də. Həsəl, mən buna inanmıram, bizim aramızda ola bilər ki, barışıq olsun, amma sülh heç bir zaman olmayasıdır. Çünki bizim başımıza Ermənistanın Rusun əlindən gətirdiyi oyunları heç bir millət, heç bir digər millətin başına gətirməyib. Yeri gəlmişdim, bir məsələ də mən sizə deyim. Rəcəb Tayyib Ərdoğan da gəldi, yenə həmən şeiri dedi. İndi mən istəyərdim həmən şeiri daha dəqiq, mən bir, necə deyirlər, aydınlıq gətirim. Azərbaycan və Türkiyə. Bu deyirlər ki, bu Azərbaycan və Türkiyə şeirini güya Heydər Əliyev deyib və yaxud da ki, Elçi bəy deyib, xeyr, xaricini bunu yaxınlaşdırın. Bu şeir musiqidir, bunun sözləri atamınkidir, mahnı Cavanşir Quliyevindir. Bu şeir də yazılıb, baxın, 91-ci ildə, o zaman Sovetin devri idi. Baxın, Sovetin devrində olub, 91. Burada var ki, bir millət, iki dövlət, bir arzu, eynin arzu, eyni niyyət, hər ikisi Cumhuriyyət, Azərbaycan, Türkiyə. Bu yazılıb 91-ci il Sovetin devrində. Baxın, bunu da götürün, xaric edin. Birinci bab bu. Tarixi də götürdünüz. 91-ci. Kitabı da xahiş edirəm. Bu yazılıb 91-ci ildə, Sovet vaxtında. Bu, böyük cəsarət tələb edirdi. Düzdür, 3-4 aydan sonra Sovet dağıldı. Bu, yəni bu şeirin mən yazılma tarixini də göstərdim, müəllifini də göstərdim. Daha bunu başqa yerdə, səmtə başqalarının adına çıxmağa ehtiyac yoxdur. Onsuz da tarix durur, fakt durur. Amma mən isə deyirəm ki, bir dövlət, və bir dövlətin içində iki dövlət. Bugünkü bizim reallığımız budur. Azərbaycan və Azərbaycanın daxilində iki dövlət. Ermənistan, həmən Arsaq deyirlərə, o bir də Rus. Amma biz deyirik ki, yox bizimkidir. Əgər mən ora gedə bilmirəmsə, harada mənimki oldu? Orada mənim pulum işləmir. Orada mənim qanunlarım işləmir. Orada mənim məhkəm işləmir. Heç məhkəm burada da işləmir. Ümumiyyətlə. Orada mənim bayrağım yoxdur. Bilirsiniz, orada üç bayraq dalğalanır. Biri Rusiyanın bayrağı dalğalanır, biri Ermənistanın bayrağıdır, üçüncü də Arsağın bayrağıdır, kərpizi var, izah eləmişdim o mən sizə. Və bu bizim heç bir başda oturanlarımızı narahat eləmir. Bilirsiniz nəyə görə? Çünki bunlar heç biri Qarabağ uğrunda vuruşmayıblar, döyüşmüyüblər, əllərinə silah almayıblar, Kasaryan Sarkisyan kimi. Ona görə bunları yandırmır. Amma onlar cızdaqları çıxır. Olmayan torpaqlarını istəyirlər ki, bizim torpağımız olub, deyirlər. Onlar bunu istəyirlər. Bəs biz nə oldu Arutunyana 5 dəfə Arutunyanı öldürdük, 3 dəfə məhkəməsini qurduq, adam getdi, gəldi ki, bunu tutsunlar. Onu yalan deyirsiniz, 28 ilə heç kimisə inanmır, yalan. Düzgün təbliğat aparanlar da imkan vermirsiniz. Təbliğat nə deməkdir? Təbliğat budur ki, xalq arasında təbliğat olunsun ki, bəli, mənim torpaqlarım 4000 kvadrat kilometr işğal altındadır. Amma bizim təyin olunmuş təyinatlı müxalifət çıxır, deyir ki, 75%-ni almışıq. Müharibə yolunda 80%-ni almışıq. Ay qardaş, qələbə faizlə hesablanmır. Qələbə hissi ilə hesablanmır. Filan hissəsini almışam. Yox, qələbə tamam olmalıdır. Natamam qələbə, qələbə deyil. Qələbəni faizlə hesablamırlar. Və Ermənistan kapitulyasiya olmayıb. Demişəm, yenə təkrar edirəm. Biz müharibədən qalib çıxdıq. Yumruğumuzu göstərdik Erməniyə. Amma qələbə qazanmadıq. Erməni bizə məğlub oldu, təslim olmadı. Erməni kapitulyasiya bayrağını qaldırmadı, ağ bayraq qaldırmadı, öz bayrağını endirmədi. Hər dəfə yenə bizi gürlüyə tutur, gürlüyə basır bizi. Bizim təbliğat gedir. Mən və mənim kimlər və təbliğat aparırdı xalq arasında. Mən bir qədə haşıya çıxmaq istəyirəm yenə. Mən bir vaxtla Cenevrədə işləyirdim. Mənim üçün çox maraqlı gəldi. Maraqlı gəldi, görüm Sürx şəhərində nə qədər Azərbaycanlı təhsil alıb. Çünki Azərbaycanlıların o dövrünə, 100 il bundan əvvəlki Azərbaycanlıların əksəriyyəti təhsilini almışdı. Berlin Universitetində, Peterburqda, ondan sonra Parijdə. Mənə maraqlı gəldi. Sürx Universitetində mən həmən rektoratla danışdım, söhbət elədim. Mənə gətirdilər, tapdılar, arxivdən gətirdilər. Bir 3-4 nəfərin adı Azərbaycanlı. Və bunları heç bir əhəmiyyət kəsb eləmədi. Bir nəfərin adı mən qulağımı cırmaqladı. Baxdım, adı Nəsrullah. Familiyası deyəsən, ya Şeyxzadı, ya Ağazadı. Mən bilən Ağazadı idi. Ağazada Nəsrullah. Gördüm, haranı oxuyub. Məlum oldu ki, bu oxuyub Sürux Universitetinin tibb fakültəsində, patanatım şöbəsində. Patanatım, yəni ölü yaran.
Şəxsən mənə elə gəldi, bu həmin Şeyx Nəsrullah imiş. Şeyx Nəsrullah ağıllı adam idi, savadlı adam idi. Mirzə Cəlil yazır Şeyx Nəsrullah. Bu həmin o Şeyx Nəsrullahdır deyəsən. Birisi Şeyx Nəsrullah təhsilini alıb Sürixdə və qayıdıb gəldi. İstədi bu da xalqa başa salsın ki, ay millət ayılın biraz. Bilirsiniz, başımıza oyunlar gəlir. Gördü yox, heç kim başa düşmür. Gördü ki, vaxtı ilə milləti başa salmaq istəyən müsibətli bəxtsiz gənclər, müsibətli bəxtsiz cavanlardan biri ola bilər. Fəxrəddin kimi, müsibət Fəxrəddində, bəxtsiz cavan Fərhad kimi, bu da ola bilər. Onda başladı, yeganə yol tapdı. Dedi ki, mən təhqir eləməliyim milləti ki, bəlkə millət ayılsın. Şeyx Nəsrullah təhqir eldi milləti. Heç bir əsər, yazılan əsər, heç biri öz başına heç nədən götürülmür. Belə bir hadisə olur ki, yazıcı da bunu qələmə alır. Deməli, Mirzə Cəlilin devrindən 100 il əvvəl hardasa bir ölü diriltmə hadisəsi olmuşdu. Bunu eşidir Mirzə Cəlil, deyə 100 ildən sonra. O da bunu qələmə alır. Biz də bunu oxuyuruq 100 ildən sonra və gülürük. Deyirik buna tragikomediya. Əslində bu tragikomediya deyil, bu tragediyadır, millətin faciəsidir. Şeyx Nəsrullah 3-4 gün olur həmin o bölgədə təhqir eləyir milləti. Millət yana ayılmır. Millət yana ayılmır. Bilirsiniz, bir qədər çıxmaq lazımdır bu Məhəmməd Həsən əmi olmaqdan. Bir qədər çıxmaq lazımdır bu, necə deyirlər, Usta Zeynallıqdan. Başa düşün, bizim dilimizdə danışan yoxdur. Bizim dilimizdə fikir verən yoxdur. Bütün hara baxırsınız, hər yerdə gedir, reklamlar gedir. Bravo. İngilisində yazırlar. Bravo, əhsən yazılsa, afərin yazılsa, bunu heç kim almayasın bu malı. Axı, nəyə görə getməlidir xarici dillərdə? Bilirsiniz, belə olur millət dil əriyir, dil gedir. Başa düşən yoxdur bu dili. Mən yenə qayıdım əvvəlki fikirlərimə. Nədən şübhəyə düşürəmsə, o şübhə mənə doğruldur. Mən əgər bu günlərim Dağlıq Qarabağ məsələsi ki var, 19-cu ilin 15 sentyabrında mən demişdim ki, ola bilsin ki, Qarabağın taleyi Sina yarımadasının taleyi kimi olsun. Misirlə İsrail Sina yarımadası kimi arası uğrunda müharibə oldu və İsrail deyir ki, mən qələbə qazanmışam, Misirdir, mən qələbə qazanmışam. Bir də Rusun qoşunan bura gəlməsini mən demişəm 1920-ci il 20 mayda ya 21 mayda. Onu da baxarsın 13-cü kanalda. Bunu isə mən demişəm, səhv eləmirəmsə, Reaksiya TV-də. Bunlara baxın vaxtınız olsa və görün ki, bizi nə gözləyir, nə gözləyə bilər. Birisi, dərdlərimiz çoxdur. İndi bu deputat var idi, Hadir Əcəbli. Bunu çıxartdılar, dedilər ki, bu nə malı, mülkü, Lənkəranda bunun iqamətgahları, nə bilim, istirahat mərkəzləri, bu bunun əlindən alındı, deputatlıqdan çıxarıldı. Bunlar çıxandan sonra məlum oldu ki, əvvəldən bilirdilər bu nəyi var, nəyi yoxdur. Bir-bir əlindən alırlar və alacaqlar. 180 maada cəmada yaşamağı məcbur eləyən Hadir Əcəbli özü oturacaq 180 maada. Amma yox, deputat pensiyasını alasın. Bu da çoxdur, cəmat da buna çalışır. İndi fikirləşin, birdən-birə eşitdik ki, biz deməli, Nurlan Əliyevanı işdən çıxartdılar. Niyə çıxartdılar Nurlan Əliyevanı işdən? Sən demə, 3 il bundan qabaq, bu Pirmakovun yubileyini eləyib. 3 il bundan qabaq, 3 il, 2 il bundan qabaq, 3 il bundan qabaq. O zaman ilk dəfə mən çıxdım bu kanalda, dedim ki, Nurlan Əliyeva nə ixtiyardan Pirmakovun yubileyini eləyir? Bunun əli qana batmışdı. Nurlanla günahı yox idi, yuxarıdan göstərək vermişdi elə. Nurlar da bunu ciddi cəhlə bunu eləyirdi. İndi Nurlan çıxartdılar işdən. Dedilər ki, güyəti Pirmakovun yubileyini görür. Yox, Pirmakovun yubileyini görür, yox. Bu Hadir Əcəbinin qudasıdır, ona görə çıxartdılar. Bir qazanları qoyurlar üst-üstə, altdan qazanan birini çəkəndə hamısı dağılır. Bu dağla da gedəsədir belə. Sonluğu nə ilə bitirmək istəyirəm çıxışımı? Bilirsiniz, hamınızı oxumusunuz yəqin ki, şübhəsiz ki, Danabaş kəndinin əhvalatlarını. Danabaş kəndinin əhvalatlarında bir gün Məhəmməd Həsən əmi haqqı əlindən alınır. Da mən danışmıram təfsilatı ilə, haqqı əlindən alınır, incidilir, döyülür, bütün həyatı məhv olur. Bu o zaman gedir, neynəsin, şikayətini kim eləsin? Bir məktub yazır, göndərir Həzrət Abbasa. Atır suya ki, su çatdırsın bunu Həzrət Abbasa. Təsəvvür etsin bu avamlığı. Eyni ilə bizdə bir iki gün qabaq belə bir hadisə baş verdi. Bir nəfər cavan oğlan haqqı əlindən alınmış, haqqı yeyilmiş, bir növ təhqir olunmuş. Bu kimə gəldi, şikayət edir, bunun şikayətinə baxan yoxdur. O zaman ümidini işləyir Heydər Əliyevin heykəlindən. Ərəzə yazır, yapışdırır heykələ, məktub yapışdırır heykələ. O zaman bunun üstünə 7 nəfər polis cumhur, 2 nəfər mülkü qiyimdə, 3 nəfər polis qiyimində. Bu azmış kimi bir nəfər arxadan gəlir, bir nəfər irəlidə gedir. Səkin o bir başında bir nəfər də bunu görür. Deməli, bir adamın üstünə 6-7 dənə polis gəlir.
Bu oğlan da necə deyirlər? Təsəvvür edin ki, boydan gövdə arıq çəlimsiz bir oğlandır. Bunu özləri boydan hündürdürlər. Elə gedirlər ki, bunun ayağı büdrəsini çatdıra bilməz, yıxılsın, dərhal bunu döysünlər və desinlər ki, bax, bizə müqavimət göstərirdi. İki dənə də polis maşını durub orada, biri də arxasından gəlir siqnalla. Bir nəfərin üstünə, yəni belə qorxursunuz siz. Siz nə vermişsiniz bu milləti, ala bilmirsiniz. Axı, hər şeyi millət verib sizə, heç nə yoxdur da. Bir nəfərin üstündən 7 nəfər cumursuz. Amma təsəvvür edin ki, Gürcüstanda xalq ayağa qalxanda bunu döydürmədilər. Yazına qalsın, Gürcü Gürcüyə əl qaldırmaz. Paşinyan gedəndə, arxası ilə millət aparanda, polisdə bunu əl qaldırmadılar. Erməni erməni əl qaldırmaz. Bizdə 2 nəfər, 3 nəfər duran kimi dərhal dəyənəklər düşürüşə. Bu harda görülüb dəyənəklər? Ancaq burada. Rusun göstərişi ilə, döy özününküləri. Deyəcəklərim bu qədər.